Dağlı Qarabağ tarixi, əzəli Azərbaycan torpağıdır. Əsrlər boyu bizim xalqımız bu torpaqlarda yaşamış, yaradmışdır. Bu gün də Dağlı Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir və bütün dünya birliyi ölkəmizin ərazi bütövlüyünü tanıyır və onu dəstəkləyir. Nəinki Dağlı Qarabağ, bugünkü Ermənistan tarixi Azərbaycan torpaqlarında yaradılmışdır. İrəvan xanlığı, Göyçə, Zəngəzur mahalı bizim tarixi diyarımızdır. Azərbaycan dövləti və Azərbaycan xalqı heç vaxt imkan verməyəcəkdir. Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Vətənim!